13 fevral tarixində atmosfer havasının keyfiyyətinin qiymətləndirilməsi Bakı şəhərinin Xətai, Nizami və Nərman Nərmanov rayonları ərazisində fəaliyyət göstərən avtomatik stansiyalardan daxil olan məlumatlar əsasında aparılmışdır. Avtomatik stansiyalardan əldə etdiyimiz məlumatlara əsasən dispersos hissəciklərinin orta sutkalı konsentrasiyaları norma daxilində olmuşdur. Lakin günün bəzi saatlarında dispersos hissəciklərinin ən yüksək konsentrasiyaları Nizami rayonunda 3,4 dəfə, qaz qarışıqlarından isə dəm qazının orta sutkalı konsentrasiyaları Xətai rayonunda normadan 1,6 dəfə çox olmuşdur. Təyin olunan digər hava keyfiyyəti göstəriciləri norma daxilində müəyyən edilmişdir. 14 fevral tarixində səhər saatları üçün Bakı şəhərində yerləşən avtomatik stansiyalardan əldə etdiyimiz məlumatlara əsasən Xətai rayonunda qaz qarışıqlarından dəm qazının miqdarı normadan 1,6 dəfə çoxdur. Təyin olunan digər hava keyfiyyəti göstəriciləri norma daxilindədir. Meteoroloji şəraitlə əlaqədar olaraq gün ərzində havada zəif çirklənmə səviyyəsi olacağı ehtimal olunur.